Selamun aleyküm, her vaxtınız xeyir. Bu videoda biz say sistemleri hakkında tanış olacağız. Keçək dərhal mövzuya. Ümumiyyətlə, say sistemleri nədir? Say sistemleri ədədlərin rəqəmlər adlanan xüsusi simvollarla ifadə olunma formalarını göstərən bir elmdir deyək ki, bir mövzudur. Say sistemleri qısaca saymaq üçün sistemlerdir. Yəni, ədədlərin sayılması, hesablaması üçün olan bir sistemlerdir. Say sistemleri ümumiyyətlə iki yerə bölünür. Mövqeyli sistemler və mövqeysiz sistemler. Mövqeyli sistemler o sistemlerdir ki, həmin sistemlerdə ədəddəki rəqəmlərin mövqeyi kəmiyyətin qiymətinə təsir edir. Məsələn, iki sistemin müqayisəsinə baxaq. Götürək, adi bizim istifadə etdiyimiz onluq say sistemində yazılmış hər hansı bir ədəd. 5 və 3 dənə 1. 5111. Bir de Rum rəqəmlərində eyni ədədi yazmağa çalışaq. Daha doğrusu eyni rəqəmlərdən ibarət bir ədəd yazaq. 5 və 3 dənə 1 yazaq. Baxın, bu 5, bu 1, bu 1, bu isə yenə 1'dir. Yəni 5, 1, 1, 1. Lakin solda yazdığım onluq say sistemindəki ədədə gəlincə isə, yəni bizim gündəlik məişətdə istifadə etdiyimiz ədəddə, bu 1'dir, təklik mərtəbədədir, bu 10'dur, onluq mərtəbədə, bu 100'dür. Bu isə 1000'dir. Yəni 5111 kimi oxunur. Burada isə 5 və 3 dənə 1 kimdir? Yəni əgər rəqəm durduğu mövqeyin hər hansı bir mərtəbəsi fərqi yoxdursa, o zaman bu mövqeysiz sistem adlanır. Məsələn, Rum rəqəmlərindəki kimi. Burada da 1'dir, burada da 1'dir, burada da 1'dir. Lakin burada isə onluq say sistemində isə ədədin rəqəmləri durduğu yerinə görə mərtəbəsi dəyişir və buna görə də kəmiyyət dəyişmiş olur. Kəmiyyət dəyişmiş olur. Deməli, bizim istifadə etdiyimiz rəqəmlərdən Rum rəqəmləri və Yunan rəqəmləri mövqeysiz sistemlərdir. Amma məişətdə ən çox istifadə olunan istər onluq say sistemi olsun və həmçinin də texnikada istifadə olunan ikili say sistemi və onun alternativləri olan 8'li 16'lıq sistemlər isə mövqeyli sistemlərdir. Keçək Rum rəqəmlərinə. Qısaca deyim ki, Rum rəqəmləri 7 elementdən ibarətdir. I, V, X, L, C, D və M. I 1-i, 5-i və 5, X 10, L 50, C 100, D 500, M isə 1000-i bildirir. Rum rəqəmlərində 2 dənə qayda var, əsas köklü qaydadır. Bunlar hansılardır? Deməli, birinci azalma sırası gözlənməlidir. Məsələn, mən yazıram. Deməli, bu 5-dir. 1 yazılınca azalma sırası gözlənir və azalma sırası gözləndiyi halda bu rəqəmlərin ifadə etdiyi ədədlər toplanır. Məsələn, bu 5-i, bu da 1-i ifadə edir. Nəticə itibarilə 5 üstə gəl 1, 6 olur. Əgər azalma sırası pozularsa, yəni 1 5-in qarşısına keçərsə, o zaman sıranı pozan hədd mənfi qiymət alacaq. Yəni bu 5 bu 1 olacaq, amma mənfi 1 olacaq, mənfi qiymət alacaq. Beləliklə, 5 çıxılsın 1, 4 olacaq. Və həmçinin ikinci qayda ondan ibarətdir ki, Rum rəqəmlərində eyni elementi toplamaq üçün 3 dəfə, çıxmaq üçün isə 1 dəfə istifadə edə bilərsiniz. Məsələn, bu 5-dir, bu 6, bu 7, bu 8, buna 9 deyə bilmərik artıq. Çünki maksimum 3 dəfə istifadə edə bilərdik bundan. Buna 9 deyə bilmərik. Və həmçinin bu 10-dur, 1 qabağa atılınca 9 və buna 8 deyə bilmərik. Yəni 2 qabağa atıb 8 deyə bilmərik. Dedi ki, toplamaya 3 dənə, çıxmaya isə 1 dənə element atmaq olar. Belə, Rum rəqəmləri haqqında çox danışmağa dəyməz. Keçək 3-cü əsas məsələyə, onluq say sistemi. Onluq say sistemi haqqında xüsusilə danışmağa ehtiyac var mı? Əslində, yox. Yəni, onluq say sistemində biz məişətdə, gündəlik həyatımızda, təhsildə, elmdə hər gün istifadə edirik və kifayət qədər də peşəkarcasına bir bu say sistemində hesablamalar apara bilirik. Lakin bəzi məsələlər var, niyə biz onluq say sistemini qeyd etdik? Bəzi məsələlər var ki, o məsələlərin onluq say sistemində tətbiq olunma formaları əslində bundan sonra keçəcəyimiz ikiliyə də, 16'lığa da tətbiq olunsa eyni ilə düzgün nəticə alacaq. Yəni onluq say sisteminin özəl qanunları deyil onlar. Toplamada, çıxmada istifadə olunan metodlar və s. kimi necə onluq say sistemində eynisi, ikilik say sistemində eynisi, 16'lıq say sistemində də tətbiq olunsa doğru cavab alacaq. Gəlin indi onluq say sistemi üzərində biraz say sistemlərinin mahiyyətinə biraz daha yaxından tanış olaq.
Deməli, onluq sayı sistemi niyə onluq adlanır? Çünki həmin sayı sistemi 10 elementdən ibarətdir. Bunlar 0-dan 9-a qədər olan rəqəmlərdir. Say sisteminin əsası həmin sistemin təşkil olunduğu simvolların sayıdır. Diqqətlə yadda saxlayın. Say sisteminin əsası həmin sistemin təşkil olunduğu simvolların sayıdır. Onluq say sistemi neçə simvoldan təşkil olunub? 10 dənə. Məhz ona görə onluq sistem adlanır. İkilik say sistemi niyə ikili adlanır? Çünki 0 və 1, yəni 2 elementdən ibarətdir. Ona görə ikilik sistem adlanır. O zaman biz özümüzdən bir beşlik sistem götürsək, həmin sistem 5 elementdən 0, 1, 2, 3 və 4-dən ibarət olmuş olacaq. 8-lik say sistem 0-dan 7-yə qədər 8 elementdən, 16-lıq sistem də eyni zamanda 0-dan 9-a 10 dənə rəqəm və bundan sonra da şərti olaraq işarələnmiş A-dan F-ə qədər 6 dənə simvoldan, 16 simvoldan ümumiyyətlə ibarət olduğu üçün 16-lıq sistem adlandırılmışdır. İkili say sisteminə keçək. İkili say sistemində bildiyimiz kimi bazis elementlər 2 dənədir. 0 və 1. 2 dənə elementdən ibarətdir. Binar sistem adlanır. Bu arada qeyd edeyim, binary sistem, yəni ikilik sistem bunun qısa yazılışıdır. Bu eyni zamanda okt sistemi 8-lik, dec sistemi desimal 10-luq və hex sistemi heksadesimal isə 16-lıq sistemin qısa adlarıdır. Deməli, ikili say sistemində biz önəmli nəyi bilməliyik? İkili say sistemi kompüterdə istifadə olunan say sistemidir. Onluq say sistemi isə insanlar tərəfindən istifadə olunan bir say sistemidir. İkili say sisteminin ədədləri üzərində biz toplama əməliyyatlarına baxaq. Qısa 4 dənə əməliyyat deyəcəm sizə. Deməli, 0 üstə gəl 0, 0 verir. 0 üstə gəl 1, 1 verir. 1 üstə gəl 0, 1 verir. 1 üstə gəl 1 isə, baxın, burada fikirləşək. 1 üstə gəl 1 bizə görə onluq say sistemində 2 verir. Amma burada biz 1, 0, yəni 10 yazacaq. Niyə? Çünki onluq say sistemində 10 element var və 2 yaza bilirik. Amma ikili say sistemində yalnız 0 və 1 olduğu üçün alacağımız bütün ədədlər 0 və 1-lərdən ibarət olmalıdır. Və ikili, əslində 1 üstə gəl 1, 2-dir bizə görə. Biz deymirik, 2 deyil. Sadəcə 1 üstə gəl 1 alınan 2 onluq say sistemindəki. İkili say sistemində keçirilincə olur 1, 0. İndi dərhal uzatmadan onluq say sistemindən ikilik say sisteminə keçməyin qaydasına baxaq. Bu burada qalsın və bir daha əmin olaq. Başlıq olaraq görün nə yazmışam. Onluq say sistemindən hər hansı sistemə keçid. Onluq say sistemindən hər hansı sistemə keçid. Bax, bu başlığı yadda saxlayırsınız və buradakı qeydləri bu başlığın altında eləcək. Onluq say sisteminin hər hansı sistemə keçid üçün qayda yeganə bir qaydadır. Kitabımızda bunun tərifi verilib. Onluq say sistemindən hər hansı sistemə keçmək üçün verilmiş ədədə keçəcəyimiz say sistemin əsasında bölürük. Bölmə əməliyyatı qismət böləndən kiçik olana qədər davam edir. Daha sonra sonuncu qisməti və qalıqları əks ardıcılıqda düzürük. Bu nəzəridir, ola bilsin çaşdırıcı gələ bilər, amma praktiki çox çox bəsitdir. Götürək məsələn 25 ədədini. 25 onluqdan. Hansı sistemə keçirik? Deyək ki, ikilik say sistemini keçirik. İkiliyə keçiriksə, deməli, 2-yə böləcəyik. Çünki keçəcəyimiz say sisteminin əsasına bölürük dedik. Hə, keçə bölə 2-yə. 25-i 2-yə böləndə 12, 24, qalıq 1. Qalıqları yadda saxlayırıq. 12, yəni qismət hələ böləndən böyükdür. Kiçik olana qədər davam edirik. 12-ni də 2-yə bölürük 6, 12, qalıq 0. 6-ni də 2-yə bölürük 3, 6, qalıq 0. 3-ü 2-yə bölürük 1, 2, qalıq 1. Baxın, qismət böləndən kiçik oldu mu? Oldu. Bundan sonra sonuncu qisməti və qalıqları əks ardıcıllıqda düzürük. Demək ki, 25 onluqda çevrildi oldu. 1, 1, 0, 0, 1. 1, 1, 0, 0, 1, 2-likdə. Məsələn, onluq say sistemindən 8-lik sisteminə keçsək necə eləyəcək? Deyirəm ki, 2-liyə keçəndə 25-ə 2-yə böldümsə, 8-liyə keçəndə 8-ə böləcəm. 3 vur 8, 24, qalıq 1. Qismət böləndən daha da 8-dən kiçikdirmi? Bəli. O zaman qisməti və qalığı əks ardıcılıqda düzürük. 31, 8-likdən. Və yaxud 16-lıq sistemə 25-i
böleceğim 16'ya. 1 vur 16, 16. Kalık 9. Yazacağım 1, 9, 16'lıktan. Veya özümüzden 5'lik sistem götürek. 5'lik sistem götürek. 25'i bölürüm 5'e. 5 vur 5, 25. Kalık 0. Tələsməyin, 50 yazmayın. Qismət böləndən kiçik olmayıb. Yenə 5'ə bölürüm. 1 vur 5, 5, 0. 1, 0, 0. Yəni bizim dildə desək 105'likdən. Gəlin bu aldığımız sıranı yazaq burada. Deməli dedik ki 16'lıqdan başlayaq. 19, 16'lıqda bərabərdir. 25, 10'lıqda bərabərdir. 31, 8'lik de bərabərdir. 105'lik de bərabərdir. 1, 1, 0, 0, 1, 2'lik de eynidir. Yəni bu yazdıqlarımızın hamısı eynidir. Yəni 16'lıqda 19, 10'lıqda 25, 8'lik de 31, 5'lik de 100 ve 2'lik de 11, 0, 0, 1 eyni ədədlərdir. Gəlin bu çevirmelerin əks keçidlərlə doğruluğunu ispat edək. Məsələn, biz 10'luqdan hər hansı sistemə keçməyi öyrəndik. Bəlkə səhv almışıq, bəlkə qaydanı düz bilmirik. O zaman əks keçidlərə, yəni hər hansı sistemdən 10'luğa keçid qaydasıyla bunların doğruluğunu ispat edək. Hər hansı sistemdən 10'luğa keçidi, hər hansı sistemdən 10'luğa keçidi bilmək üçün qayda nədir? Bayaq yazdığımız sətri burada bir dənə təkrar olaraq yazırıq. Deməli, yazmışdıq ki, 19-16'lıqda 25 onluqda 31 8'likdə 105'likdə və 1 1 0 0 1 2'likdə ədədləri hamısı eynidir, doğrudur. Gəlin baxaq. Onluq say sisteminə hər hansı sistemdən keçmək üçün, bax hər hansı sistemdən onluğa keçmək üçün başlıq budur. Verilmiş ədədin, məsələn 19 16'lıqdan başlayaq. Üzərinə sondan əvvələ mövqe nömrələri yazırıq. Bu 0, bu 1. 0'dan başlayırıq. Lazım olsa 2, 3, 4, 5 de gelecekti. İndi qabağda görəcəyik. Sonra 1 vurulsun. Bu 1. 16 üstü 1. 1 vurulsun. 16 üstü 1. Üstə gəl. 9 vurulsun. 16 üstü 0. 9 vurulsun. 16 üstü 0. 1 vur 16. 16. 16 üstü 0 da 1 eləyir. Üstə gəl 9. Eləyir 25. 10'luqda. Keçək 31 8'likdə. 31 8'likdə. 0 1. Baxırıq. Qələmin rəngini dəyişək ki qarışmasın. Baxın. Yenə yazırıq 3 vurulsun 8 üstü 1. 3 vurulsun 8 üstü 1. 3 vurulsun 8 üstü 1. Üstə gəl. 1 vurulsun 8 üstü 0. 3 vur 8, 24. Üstə gəl 1, 25. Əla. Növbəti keçək. 5'lik sistemdən, məsələn. 5'lik sistemdə yazılıb 100. 100 5'likdə. 0, 1, 2. Görürsün, nömrə gəldi 2. 1 vurulsun 5'in kvadratı. Baxın, indi yazacağım, siz de diqqətlə baxın. 0 vurulsun 5 üstü 1, 0 vurulsun 5 üstü 0. Bu qaydanı bilmək üçün, yəni 2, 1, 0 necə ardıcıl gəlir bilmək üçün yazdıq, amma heç vaxt siz yazmayın. 0 vurulsundan olsa da 0 olacaq. Yəni vaxt itirməyə ehtiyac yoxdur. 5'in kvadratı 25, bu da 10'luqda ödəndi. Qaldı nəhayət sonuncu 11, 0, 0, 1. 11, 0, 0, 1. Onu da yazaq. 1, 1, 0, 0, 1, 2'likdə. Okey. 0, 1, 2, 3, 4. Bir yerdə yazıq. Baxın. 1 vurulsun 2 üstü 4. 1 vurulsun 2 üstü 4. Üstə gəl. Nə olacaq? 1 vurulsun 2 üstü 3. 1 vurulsun 2 üstü 3. Sonra 0 vurulsunları yazmağa ehtiyacı var mı? Yoxdur. Onsuz da 0 olacaq. Qaldı. 1 vurulsun 2 üstü 0. 2 üstü 4 16. 2 üstü 3 8. 2 üstü 0 1. 24 1 25 10'luqda. Və əks keçidlə biz ispat elədik ki biz 10'luqdan hər hansı sistemə düzgün keçmişdik.
X keçidindən də düzgün qayıdış etdik. Bu onluqdan hər hansı bir sistemə və hər hansı bir sistemdən onluğa keçməyin qaydalarıdır. Qaydaq bir anlıq yuxarı və yuxarıda biz yanınıza gəlirsə qeyd yazmışdıq ki, onluq say sistemində 1 üstə gəl 1, 10 eləyir. İkili say sistemində 1 üstə gəl 1, 10 kimi yazılır. Niyə yazılır? Çünki 1 üstə gəl 1, 2 eləyir. 2 də onluqdan ikiliyə keçiriləndir. 1 vur 2, 2, 0. Yazılır 1, 0 kimi. 1, 0 kimi. Yəni əslində bu 1 üstə gəl 1, 2-dir. Sadəcə ikilikdə 2 yoxdur deyə 1, 0 kimi yazılır. Davam eləyək qaldığımız yerdən. Növbəti toxunacağımız məsələ 16-lıq sistemdir. 16-lıq sistem. 16-lıq say sistemi adından göründüyü kimi 16 elementdən ibarətdir. Bunlar 0-dan 9-a qədər rəqəmlər və şərti olaraq hərflərlə işarələnmiş rəqəmlər də onlarda A, B, C, D, E, F 6 dənə element elir cəmi 16 dənə element. Niyə ümumiyyətlə 16-lıq say sistemindən istifadə olunur? Gəlin buna baxaq birinci. 16-lıq say sistemi çox sürətli keçidlərə malikdir, şablon keçid metoduna malikdir və 16-lıq say sistemi ilə ikilik say sistemi arasında kifayət qədər sürətli keçidlər vardır. 10-lıq say sistemindən bölmə metodu varsa, 16-lıq say sistemində bölmə metodu yoxdur. Birbaşa keçidlər var şablon üzərindən. Gəlin indi həmin o keçidlərlə tanış olaq. Deməli, 16-lıq say sisteminin elementləri hansılardır? Birinci onu qeyd edirik. 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Buradan devam edelim. A, B, C, D, E, F. Ve bu elementler de 9'dan sonra 10 gelir. Yani A, 11, B, 12, C, 13, D, 14, Y ve 15, F ile işarelenir ki bir mertebeli, bir rəqəmli ədəd kimi görsənsin. Baxın indi. Əslində şablon dediyimiz nədir? Məsələn, 10-luq say sistemində hər hansı bir ədəd veriləndə onu 2-yə bölə-bölə 2-liyə çeviririksə, 16-luq say sistemində elə bir şey yoxdur. 16-luq say sistemində bu elementlər əvvəlcədən 2-yə bölünüb və onların tetradaları, dördlükləri şablonlar şəklində hazırlanıb və ondan sonra lazım gəldiyi zaman həmin dördlük sadəcə yerinə qoyulur. Məsələn, 15-i biz ayrılıqda 2-yə bölə bilərik. 15-i 2-yə bölsək 7, 14, qalıq 1, 7-ni 2-yə bölsək, 3, 6, qalıq 1, 3-ü 2-yə bölsək, 1, 2, qalıq 1. Alırıq 4 dənə 1. Bu qayda ilə 14-ü 1, 1, 1, 0, 1, 1, 0, 1, 1, 1, 0, 0, 1, 0, 1, 1, 1, 0, 1, 0 və 9-da 1001. İndi fikir verin, 8-də 1000 olacaq. 7 əslində 2-liyə çevirdiyimiz zaman 111-dir. Bax bu 7 buradan bu tərəfə baxın. 1 1 1 111-dir. Lakin 4-lüyə tamamlamaq üçün qarşısına 0 atılır. Bu minimalla hamısı məsələn 0 1 dənə 0 yox, qarşısına 3 dənə 0 atılıb 4-lüyə tamamlanır. 1 0 0 1 2 0 0 10 3 0 0 11 4 0 100 5 0 101 6, 0, 110 və ardı yazılıb artıq. Bundan sonra məsələn, mənə yaz, əgər D, məsələn, D3 ədədini, D3 ədədini 16-lıqdan 2-liyə çevirmək lazım gələndə, mən sadəcə D-nin kodunu buradan 1, 1, 0, 1-i, bir də 3-ün kodunu buradan 0, 0, 11-i yazıram və 2-liyə çevrilmiş olur. İkiliyə çevrilmiş olur. Yəni, bir dəfə kompüterə şablon tanıdılıb, ondan sonra artıq kompüter heç vaxt hesablanmaz, sadəcə həmin şablonu yerinə qoyur. Bu, 16-lıq say sisteminin özəlliyidir. Çox sürətli keçidlərə malikdir. 16-lıq say sistemindən, 16-lıq say sistemindən, 10-lıq say sisteminə və 10-lıqdan 16-lığa keçməyin qaydalarını biz burada danışdıq. Amma mən yenə misal yazmaq istəyirəm. Niyə? Çünki bu misal 16-lıq say sistemindən 10-luğa və 10-luğdan 16-lığa kifayət eləmir. Niyə? Çünki 16-lıq say sistemi axı yalnız rəqəmlərdən ibarət deyildir 0-dan 9-a qədər. Həmçinin biz danışdıq ki, orada A-dan F-ə qədər simvollar da ola bilər. Gəlin həmin simvolların alındığı misallara da baxaq və 10-luğdan 16-lığa, 16-lıqdan 10-luğa dəqiq keçmə metodunu bilmiş olaq. Baxın,
Əgər bizə verilmiş ədəd 25 yox 30 olsaydı, biz bayaq 25-in çevrilmə qaydasına baxdıq, yazdıq 30 onluqda. Biz demişdik ki, onluqdan hər hansı sistemə keçmək üçün həmin sistemin əsasına bölürük. 30-u 16-a keçərkən 16-ya bölürük. Bir dəfə 16, 16, qalıq olur 14. İndi qismət böləndən kiçikdir, deməli hesablama bitmişdir. Necə yazırıq? 1-i, birinci qisməti, sonra qalığı yazmalıyıq. 1 yazırıq, lakin 14-ü artıq y kimi yazacaq. 1y 16-lıqda. Və yaxud məsələn olsun 45. 45 onluqdadır. Çevirirəm 16-lığa. Bölürəm 16-ya. 3 vur olmadı. 2 vur 16 32. Qalıq 13. Birinci yazırıq 2-ni. Sonra yazırıq 13-ü D kimi. 2D 16-lıqda. Biraz daha böyük ədəd yazsaq. Məsələn 172 onluqdadır. Bölürəm 16-ya. Bu arada çox praktikadan görünən odur ki, adətən burada tələbələr səhv edirlər. 17-ni 16-ya bölürlər. Bir dəfə 16. 16. 1, 2-ni salırlar. Hə, 1, sonra isə 12-ni də S kimi yazırlar. Bilmək lazımdır ki, əgər 2-ni bura salandan sonra bölmə aparılmırsa, bura 0 atılır. 10 vur 16, 160. Qalıq 12. Və sonra qismətimiz 10-dur, qalığımız 12-dir. 10 yazılır A şəklində. 12 yazılır S şəklində. AC 16-lıqda. Və gəlin bunların ət keçidləri ilə doğruluğunu ispat eləyək və ondan sonra artıq növbəti misala keçə bilərik. Birinci başlayaq 30 onluqda həmin ədədi çevirək 16-lığa görək. Daha doğrusu 1y 16-lığda çevirək görək doğrudan mı 30 alınır mı? 1y 16-lığda 0, 1 yazıram. 1 vurulsun 16 üstü 1 üstə gəl. Y vurulsun 16 üstü 0. 16 üstü 1 16'dır. Y isə 14'dür. 16 üstü gəl 14 eləyir 30. Onluqda bu doğrudur. Bunu düz aldıq. Və yaxud 2D 16-lıqda. 2D 16-lıqda. 0, 1. Aha, gəlin baxaq. 2 vurulsun 16 üstü 1 üstə gəl. D vurulsun 16 üstü 0. 2 vur 16, 32. 16 üstü 0, 1'dir. D de 13'dir bizdə. Üstə gəl 13 eləyir 45 onluqda. Bunu da doğru yazdıq. Bir dənə qaldı AC 16-lıqda. AC 16-lıqda. 0, 1. A vurulsun 16 üstü 1. Üstə gəl. C vurulsun 16 üstü 0. A neçə idi bizdə? 10. C neçə idi? 12. 10 vur 16, 160. 12 vur 1, 16 üstü 0, 1'dir. 12 vur 1, 12. Cəm olur 172 onluqda. Və beləliklə biz ispat elədik ki, hər iki keçidi biz doğru həyata keçirmişik. Bundan sonraki məsələ 16-lıq say sistemindən ikiliyə və əksinə keçidlərdir. Biz dedik ki, 16-lıq say sistemindən ikilik say sisteminə şablon keçid metodu var və o şablonu gətirib yerinə qoyuruq. Amma imtahanda qarşımızda şablon olur mu? İmtahanda axı qarşımızda şablon olmur. Mən istəyərdim ki, konkret olaraq bu keçdiyimiz hissələrdən düşən testlər üzərində baxaq bu məsələyə və ondan sonra qayıdaq dərsimizin növbəti hissəsinə. Birincisi, say sisteminin əsası nədir? İlk öncə toxunduğumuz məsələlərdən. Say sisteminin əsası həmin sistemdəki simvolların sayıdır. Sıfırlar və birlər yox, əzizlərim. Simvolların sayıdır. Çünki sıfır və bir yalnız ikili say sistemindədir. Sonra gəlir ki, ədəddəki rəqəmlərin mövqeyindən kəmiyyətin qiyməti asılı olmayan sistem hansıdır? Olmayansa demək ki, mövqeysiz sistemdir. Olsaydı, mövqeyli sistemi olardı. İndi gəldik nəhayət bizim indi toxunduğumuz məsələyə. 16-lıq say sistemində verilmiş ədədi ikili say sisteminə keçirmək lazımdır. 3AF 16-lıqdadır. İkiliyə keçmək lazımdır. Götürək hər hansı bir ədədi, məsələn 3AF ədədi verilib bizə, elə onun üzərində də yazaq. 3AF 16-lıqdadır. Çevirmək lazımdır ikiliyə. Bunun üçün biz şablonları əzbərləyəcək mi? Xeyr. Bir qayda deyəcək, həmin qayda ilə biz bu misalı həll edəcəyik. 16-lıq say sistemində verilmiş ədədin hər bir rəqəmi üçün,
Yani 3 için ayrıca, A için ayrıca, F için ayrıca. 8421. Yani 8, 4, 2, 1, 84, 21 yazırıq. Her 3 için ayrıca yazırıq bunu. Daha sonra A 17 bizdə, F 15 idi. Düzdür mü? Daha sonra gəlin baxaq. Biz 8, 4, 2, 1'dən hansılarını toplasaq 3 alınar? Yəni 8 ilə, 4 ilə, 2 və 1 ilə bu 4 rəqəmdən hansılarını toplasaq 3 alınar? Söz yox ki 2 ilə 1'i toplasaq 3 alınar. Neyi toplayırıqsa onun altına 1 yazırıq. Nə lazım deyilsə onun qabağına, onun altına 0 yazırıq. 8, 4 lazım deyil, 2, 1 lazımdır. Yazdıq 2, 1'e 1, qalanlar 0. Sonra keçdik A, yəni 10. 10 olması üçün bəli 8 və 2'yə 1 yazırıq. 4 və 1 bizə lazım deyil. 8, 2, 10 olacaq. Və nəhayət 15 olması üçün 8 plus 4 plus 2 plus 1 hamısı toplanmalıdır. Hamısına 1 yazıram. Gəlin bu cavabı axtaraq. 0, 0, 11, 10, 10, 11, 11. 0, 0, 11, 10, 10, 11, 11. A variantı doğru cavabdır. Gəlin özümüzdən bir dənə misal yazaq və bu misalı dəqiqləşdirək özümüzdə daha da möhkəmlədək. Məsələn olsun, B 49 16'lıqdan. Dedi ki, həm B üçün, həm 4 üçün, həm 9 üçün. Ayrıca bir tetrada açırıq. Həmin tetrada da 8, 4, 2, 1 yazırıq. Hələlik qayda kimi yadda saxlayın. 8, 4, 2, 1 yazırıq. B neçə idi? Bizdə 11 idi. A, 10, B, 11. 11 olması üçün nələri toplamalıyıq? 8 üstə gəl, 2 üstə gəl, 1, 11 elədi. 4 lazım deyil. 4 olması üçün sadəcə 4-dür. 8, 2, 1 lazım deyil. 9 olması üçün 8 ilə 1 lazımdır. 4 və 2 lazım deyil. Bu da bizim 2-likdəki B, 4, 9 ədədi. Çox sadə qaydadır, elə deyilmi? Gəlin indi isə əks keçidə baxaq. Əks keçidə baxaq. Əks keçid etmək üçün verilmiş ədədi sondan əvvələ 4-4 qruplaşdırırıq. Verilmiş ədədi sondan əvvələ 4-4 qruplaşdırırıq. Niyə sondan əvvələ 4-4? Çünki, bax, burada görürsünüz 4-dü tamamlanmadı. Tamamlanmırsa qarşısına 0 atırıq. Ki 4-dü tamamlansın. Yaxşı, əvvəldən sonu qruplaşdırsaydıq nə olardı? Həmin tamamlanmayan 4-lük sonda alınırdı və sonuna 0 atanda ədəd böyür. Məsələn, 25-dirsə, onluq da adi riyaziyyatdan bildiyimiz. 0,25 dəyər olaraq 25-dir. Amma 25-in sonuna 0 atsaq 250 olur. Yəni 10 dəfə böyük ədəd alınır. Onluq say sistemdə 10 dəfə böyük ədəd alınırsa, ikili say sistemdə də 2 dəfə böyük ədəd alınır. Ona görə əvvəldən sona qruplaşdırmırsınız. Sondan əvvələ qruplaşdırırsınız ki, boşluq qaldığı zaman sonuna 0 ata, daha sonra önünə 0 ata biləsiniz. Daha sonra alınan dördlüklərə baxırıq. 0, 110, 0, 111, və 0, 0, 0, 1. Necə demişdik? Hər bir dördü üçün ayrıca 8421 yazıram. Ayrıca 8421 yazıram. 8, 4, 2, 1 yazıram. Hər bir dördü üçün. Və sonra isə sadəcə sıfırların altındakilərini silirəm. Nə qaldı burada? Hər dördü üçün ayrıca baxırsınız, ha? Nə qaldı burada? 4 ilə 2, cəmi 6. Nə qaldı? 4, 2, 1, cəmi 7. Nə qaldı? 1, sadəcə 1. 671, 16-lıqda. 671, 16-lıqda. Bir də misal üzərində yazaq. Doğrudan mı? Doğruluğu ispat eləmək üçün. Məsələn, az öncə baxdığımız misallara qaydaq. Biz dedik ki, 19-16'lıqda ikilikdə 1-0-0-1'dir. Yəni 1-1-0-0-1'dir. Və gəlin doğrudan mı baxaq, 16'lıqdan ikiliyə keçmə qaydası ilə bunun doğruluğunu ispat eləməyə çalışaq. Yazıram 19-16'lıqda.
kelami götürerek. On dokuz, on altılıqda. Her bir rəqəmi üçün ayrıca tetrad açtım ve yazıram 8, 4, 2, 1. 8, 4, 2, 1. Bir olması için bize ne lazımdır? Sadece bir. Bunlar lazım değil. 9 olması için bize ne lazımdır? 8 ve 1. 4 ve 2 lazım değil. Oldu 1, 1, 0, 0, 1. 1, 1, 0, 0, 1. Doğrudan da 1, 1, 0, 0, 1 oldu. Karşısındaki sıfırların ise değer olarak mahiyeti yoktur demiştik.